Atsın əlin Qurana qoysun desin, əlin Quran kitabına qoysun desin ki, Vaqa mənə şəbini şəbiyə görə mənə atdı. Desin, Quran ona qənim olar. Eliyər, o elə heylə adamdır ki, eliyər yalandan da Qurana and istər. Nədir, nədir, 100 nəfər izləyicisi gəlsin. Onu tanıyan adamlar bilir. Baca, and olsun Allahımıza deyirəm. Əgər yalan deyirəmsə, bugünün Allahı mənə qənim olsun. İki balamın canı deyirəm, baca. Allah məni bala üzünə həsrət qoysun, yalan deyirəmsə. Allah mənim həyatda hər şeyimi əlimdən alsın. Anamın canı, mən birinci ailəmdən mənim xəyanət olub deyə ayrılmışam. Yoxsa mən cınır deyiləm ki, bacı, mən bir qeyrət deyiləm ki, ailəmi atım. Yola getmərəm, deyərəm ki, gəl boşanaq. Balamın canı, bacı, mənim xəyanət olub deyə ayrılmışam. And olsun Allaha, özdə anamın canı qəlyançıya görə. Bir kafenin qəlyancısı ilə mən xəyanət eləyib deyə ayrılmışam. Kafe 145-in. Hə. Nə isə bağlayıram o söhbəti. Yəni mən istəmirəm o barədə danışım.